Danışır Mahaçkala, akşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Zühra Musayeva, rejissor pult arxasında Mina xanım Mamayeva. Dağıstan Respublika Hökuməti Respublika Müftiyyəti ilə birgə bugün sentyabr ayının 2-sindən 7-sinə dək Mahaçkalada Müsəlman Birliyinin möhkəmləndirilməsində beynəlxalq təcrübə, müasir metod və formalar başlıqlı beynəlxalq ilahiyyət konfransı çağırıb ki, onun da işinə Müsəlman alimləri Ümumdünya İttifaqının nümayəndəliyi dəvət olunub. Nümayəndəliyin tərkibinə Şeyx Şarca şəhərində İslam Universitetinin professoru Mühəmməd Mustafa Əz Züxayli, Dubayın İslam və Humanitar Fəaliyyət üzrə Departamentinin xətibi Şəriət İlimləri doktoru Usman Ömər Mühəmməd, Qahirədə Əl-Əzhar Universitetinin prorektoru Şəriət İlimləri doktoru Mühəmməd Mahmud Əhməd Haşim və Küveytin İslam İşləri üzrə Nazirinin məşvərəçisi Usman Əhməd Abdurrahim daxildir. Konfransın Mahaçqalada təşkilində başlıca məqsəd ekstremizm ideologiyasına və cəhalətə qarşı istiqamətlənən məsələləri müzakirə etmək, Dağıstanda ekstremizm ideologiyasına qarşı yönəldilən məqsədli tədbirlərdə tanınmış beynəlxalq ilahiyyətçilərin potensialından istifadə etməkdir. Rusiyada və dünya miqyasında sentyabr ayının 2-si 2-ci dünya müharibəsinin başa çatdığı gün kimi əlamətdardır. Yaponiyanın qeyd şərtsiz təslim barədə aktı imzaladığı üzərindən 70 il keçir. Bu sənə tarixdə ən dəhşətli silahlı münaqişəyə son qoymuş oldu. 6 il davam etmiş müharibə gedişində dünya miqyasında 60 milyon nəfər həlak olub. 61 ölkənin cəlb olunduğu münaqişə 40 dövlətin ərazisini əhatə etdi. Əvvəl Alman faşist qoşunları üzərində qələbə çalmış və sonra Manjuriya da milyon yarımlıq kvantum ordusunu darmadağın etmiş ölkəmizin bu qələbədə həlledici rola malik olduğu şübhəsizdir. Burada minlərlə Dağıstanlının da əməyi qeyd olunur. Nəticədə məğlubiyyətə uğramış Yaponiyanın hərbi iqtisadi potensialı ciddi zərbəyə məruz qalır. Döyüş şöhrəti günü çərçivəsində ölkə boyunda müxtəlif tədbirlər tətbiq olunur. Dərbənddə şəhərin 2000 illiyinin bayram edilməsi çərçivəsində hazırlanan tədbirlərin baş məşqi sentyabr ayının 5-inə müəyyən edilib. Beləliklə, şəhər müdiriyyətindən verilən məlumata əsasən, məşq zamanı sentyabr ayının 5-də saat 00-dan saat 14-ədək şəhərə qeyri-şəhər sakinlərinin avtomobillərinin daxili məhdudlaşdırılacaq. Nəqliyyat vasitələrinin hərəkəti yalnız vahid buraxılış vəsiqəsinə əsasən mümkün olacaq. Şəhər müdiriyyəti yerli sakinləri məşq zamanı fərdi nəqliyyatdan istifadə etməməyə və mülkiyyət formasından asılı olmayaraq pərakəndə və topdan satış bazarlarında işi dayandırmağa səsləyir. Moskva vilayətində keçmiş 2-ci beynəlxalq ailə süfrə festivalında ilk dəfə Şimali Qafqaz regionları da iştirak edib. Qaraçay, Çərkəz, İnguş və Dağıstan Respublikalarının nümayəndələri öz ləziz milli yeməklərini təqdim edib mədəni proqramlarla çıxış etmişlər. Əsas proqram Zaxarova qəsəbəsində nümayiş etdirilib. Qida məhsulları meydanına Rusiyanın tanınmış səhnə ustaları, idmançılar, Avropa və dünya çempionları qonaq olub. Əsrarəngiz göl sahilində yerləşən park malikanəyə 5000 nəfər baş çəkib. Milli mətbəx konsert proqramlarından əlavə burada sikkə, dulusçuluq, dəmirçi sənətləri, eləcə də süpürgə bağlama üzrə master-klass nümayiş etdirildiyi interaktiv çadırlarda fəaliyyət göstərirdi. Sentyabr ayının 1-dən ölkənin bütün poçt şöbələrində 2016-cı ilin 1-ci yarım illiyinə dövrü mətbuata abunə yazılışı start götürüb. Bugün sentyabr ayının 2-si ölkə miqyasında Rusiya Qvardiyası günü kimi əlamətdardır. Müvafiq bayram 2000-ci il dekabr ayının 22-sində Vladimir Putinin Rusiya Qvardiyası gününün müəyyən edilməsi barədə fərmana əsasında təsis edilib. Rusiyada İmperator Qvardiyası 1-ci Pyotrun dövründə 1687-ci ildə Preobrajensk və Semyonovsk polklarından ibarət idi. 1918-ci ildə qvardiya buraxıldı və yalnız Böyük Vətən müharibəsi illərində bərpa edildi. Bu ad gəmilərə, hərbi hissələrə, döyüşdə fərqlənmiş, birləşmiş hərbi qüvvələrə verilirdi. Tərkibi yalnız müəyyən göstəricilər üzrə fərqlənən, silahla daha yüksək səviyyədə təchiz edilmiş ordu hissələri
qvardiya adlandırılırdı və ordunun əsas tərkib hissəsini təşkil edirdi. Preobrajensk və Simeonovsk polklarının rəsmi olaraq Leyb-qvardiya adlandırılması 1700-cü il sentyabr ayının ikisinə təsadüf edir. Qvardiya alayları 1700-1721-ci illərdə Şimal müharibəsində, 1722-23-cü illərdə İran yürüşündə, 1735-39-cu illərdə Rus-Türk müharibəsində, 1877-1879-cu illərdə Napolyonun rəhbərliyi altında Fransa ilə aparılmış müharibədə və 1-ci Dünya müharibəsində iştirak edib. 1918-ci ildə Çar ordusu ilə birgə ləğv edilib. Böyük Vətən müharibəsi illərində isə bu ad bərpa olunur. Bugün Rusiya Silahlı Qüvvələri tərkibində Kantemirov Qvardiya Tank Diviziyası, Taman Motoatıcı Qvardiya Diviziyası, Prikarpat Berlin Qvardiya Diviziyası, Sivastopol Motoatıcı Qvardiya Brigadası, Hərbi Desant Qoşunları Qvardiya Birliyi, digər qvardiya hissələri və gəmlər fəaliyyətdədir. Siz xəbərlər buraxılışını dinlədiniz.